saat 4-10 iradeleri falan idi. Yatmışdı, birden evi ulaşım mənə çağırdı ki, əli dur falan. Yuxudan uyandım, gördüm kışkırmağa başlayır falan. Çox pis təşvişə düşdü de evi ulaşım. Mən də hələ də bir ayılmamışdım, mən elə bildim ki, mən yəqin ki, yuxudur. Yönetim Birleşik Üniversitesi'nin tələbəsiyim, axırıncı kursam, bu il bitirirdim yani inşallah. Yani magistr imtihanına girmek için orada gözlüyordum aslında. İmtihanımı qurtarmışdı hemen. Stajımı da vermişdim. Çünkü biz o kaldığımız şehirde ben 3 dəfə zəlzələ görmüşəm, canlı yaşamışam da, yani evimde olanda. Yani belə bir şey değildi. Yani biraz belə sirkələnirdi, adamın qorxu düşürdü ama bu değildi. Yani şkafıza üstə gəlmirdi, nə bilim, yerində oynamırdı. Saat 7'ye kadar falan sığınacak bir yer axtardık, hamı kimi, millet kimi. Evlerimizde de sığınabilirdik. Yani sığınmak istedik, sığınırdık. Dayandığımız yerde bir de gördük, bir de olurdu. Çünkü neçesi defa zelzel oldu, doğrudan saymadık dayı. Daha tehlikeli bir yer dedim. Atayla Osmaniye sığınındaydım. 8'de kalktık, biz gittik çarşı tarafına insanlara kömeliydi. Çünkü dediler ki, bizim kaldığımız yer daxil olmaqla o kadar tehlikeli bir yer değildi iş vaxtlar, iç zelzelede. Yani, uçkun çok olmamıştı. 5-6 bidan deyirdiler ki uçkun olub. Saat 8 oldu. Biz yanımda da ev yoldaşı bir dostum var idi. Yani. Ondan bir yerde insanlara kömək eləməyə çarşıya düşdük. Vəziyyət ondan sonra başa düşdük ki necə bir şeyle, zəlzələ ilə karşı karşıya. Biz de dedik ki evə gedək. Mənim de evimde bir itim var idi. Yani, öz oğlumdan daha çok sevdiğim. Elə ağlım ona getdi mənim ki. Başka da evde mənim gözlüyənim yox. O bir yox. Yani tək qalardım da oxuduğum yerdə. Qaçdım evə gördüm, ev qalıb. Ev qalıb deyəndə ki, ev tam uçmayıb. Əyilib gedib o bir binaya söykənib deyə. Yəni, hər an gedə bilər də. O günü keçirdik, çöldə keçirdik. Ondan sonra AFAD gəldi, Qızılay gəldi. Yavaş-yavaş bizə kömək eləməyə çalışmağa başladı. Biz onsuz da öz bir qruplaşma yaratdıq. Tanışlardan, Azərbaycanda, Türkiyə daxil. Özümüz bir çadır tapdıq. Bir nəfərin çadırı vardı. Getdi üniversitə çadır qurdu. Sonra ki, iki gün daha Azərbaycan konsolosluğu da mənim də ağlıma batacaq cümlələrlə gördük ki, düzdür də. Yəni burada, necə deyim, nə qədər Azərbaycan vətəndaşı qardaşlıq da olsa, indi onların qohumu var, danışı var, dostu var. Mindilər maşına çıxdılar, getdilər də. Yəni hər gün görüşdüyüm insan belə olsa, vecinə deyildi də. Bir də baxdı ki, biz ortada qalmışıq. Azərbaycan tələbələri və yaxud da bir-iki nəfər var da, bilirsiniz ki, məsələn, bunlar sahibsizdir. Sahibsiz onlar ortada qaldı. Mən ona görə gəldim düzdür. Yoxsa gəlməyəcəydim bəlkə də. Gördüm, ortada qalmışam. Sağ olsun konsolosluq da dedi ki, gəlin ortaq nöqtəyə. Otobüsə doldurdular. Təxminən 21 kişi idi. Dedilər ki, adamlar gəlsin, gəlsin, gəlmirdi. Biz yola çıxdıq 21 kişi ilə avtobusda. 40 nəfərlik avtobusda 21 nəfərlə çıxdıq. Bizə sonra Bol tərəfdə Bor deyə bir şəhərdə bir otelə yerləşdirdilər. Borda qaldıq. Ertəsi gün saat səhər 5-4 iradələri bizi otelə yerləşdirdilər. Ertəsi gün saat 1-də də gəlib bizi tezdən geri aldılar. Ama avtobus bu defa doluydu. Sağ olsun dövlətimiz bizi sağ salamat, psixologiyamız pozulmadan geldi yerleştirdi Azərbaycana. Yavaş yavaş addım addım, ne bileyim, danışa danışa, deyə, gülməyə çalışa çalışa, ne bileyim, biri içini boşaldır, biri ağlayır. Azərbaycan səhətinə qədər geldi. Azərbaycan səhətində sağ olsun respublikamız bizə qəşəy süfrə qurmuşdu. Şey, çayımız, mürəbbəmiz, şokoladımız, sağ olsunlar. 12 iradələri falan idi belə, gənc avtobusuna mindiyimiz vaxtlar deyirəm. Mindi, saat səhər 6'da Bakıya indi. Bakıya indi, onsuz da Daxili İşlər Nazirliyi də, bundan sonra bazı operatörlər də çəkilişdə bizi gözləyirdi. Belə, qalan da çıxdıq gəldi ailəmizin yanına, şükür Allah'a, sağlıq, salamatıq.